Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Eyvazov Elvin Daşdəmiroğlu Samur Dəvəçi Abşeron su kanalında boğularaq vəfat edib. Unikal xəbər verir ki, bu barədə Müdafiə Nazirliyinə bildirilib. Baş vermiş hadisə ilə bağlı araşdırma aparılır. Müdafiə Nazirliyinin rəhbərliyi vəfat edən hərbi qulluqçumuzun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, səbr diləyir. Allah rəhmət eləsin deyə məlumatda qeyd olunub.